Keçmiş deputatın ailə şirkəti cəmaatı Boğaza yığıb Alqı satqı ilə məşğul olan Mehriban Məmmədxanova 20 ildir Nəsim rayonunda yaşayır. Diazın məlumatına görə Violona Memcadlı şirkətin əməkdaşları kimi özlərini təqdim edən bir qrup insan keçmiş Hicaz kafesinə alıb ofis kimi fəaliyyət göstərirlər. Əmlakçının sözlərinə görə ərazidə məskunlaşanlara həda qorxu ilə 2000 manat məbləğində evlərini boşaltmaları tələb olunur. Lakin bu məbləğ sakinləri qane etmir. Qeyd edək ki, vətəndaşların canını boğaza yığan şirkət özqəsinin deyil uşu tanıdığımız keçmiş deputat Əsabil Qasımovun ailə üzvlərindəndir. Məlumatlara görə Əsabil Qasımovun qardaşı Vüqar Qasımova məxsus Vialon MMC ilə bağlı məsələ artıq hüquq mühafizə orqanlarının da diqqətini cəlb edib. Bu barədə daha geniş məlumat verəcək bizi izləməyə davam edin. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini şıqlandırmağa hazırıq.